Tək qadınam, iki uşağım var. Heç yerdən gəlirim yoxdur. Bugün ailənin hər birimizin köməyinə ehtiyacı var. Qalmışam belə iki uşağımla ortada. Hal-hazırda uşaqların yediyi, bax bu balaca qabda. Nədir, nə yemək pişirmişdiniz bugün uşaqlar? O mərcidir, onda bir dənə hacı vardı. Bir dənə paskada mərci, makaron verdi, göndərdi. Onu uşaqlara yedizdirirəm. Hərdən də evyəsi sağ olsun, bir boş qab uşaqlara yemək verir ki, yəni acından ölməsinlər. Xahiş edirəm, kömək eləyim mən uşaqlarıma. Qırılır, axşamlar baxıram uşaqlarım, nəfəsi gəlir ya gəlmir. Xahiş edirəm, siz də kömək eləyin produktla bağlı. Xahiş edirəm sizdən, uşaqlarıma kömək eləyin, uşaqlarım acından qırılır. Nə qədər pul ödəyirsiniz kiraya? 120 manat əllə verirəm, 10 manat işığa verirəm. Yəni işıq 10 manat qaza verirəm, 15 manat, 7 manat, oxşam nə qədər 10 manatda da işığa verirəm, belə deyək. Gəlin yoxlayaq görək hal-hazırda qaz yanır mı, atapleyin istidir mi? Yox, qaz yoxdur. Xeyr, bunu da ev kirəni verə bilmirəm. Tanıram deyim ki, qazı yandırın. Belə bükürəm uşaqları. Bu obşu da, yəni bəli, bəli. Ümumi olduğuna görə siz deyə bilmirsiniz ki, qazı xeyr, açın, xeyr. Uşaqlar evdə isti vəziyyətdə otursun. Həm də kirə pulunu da verə bilmirəm. Utanıram da deməyə. Yer pulsuz da qalır, bir ayda ev pulunu vermirəm. Bax, hal-hazırda bilirsiniz ki, karantindir də. Çölə bayra çıxa bilirsiniz mi hal-hazırda? Xeyr, xeyr. Xanım, olar mı yəni açıb xeyr, baxmaq? Qabağı sınır mı? Sınır? Bəli, bəli, mən qaldırıb götürürəm. Dəhşət. Belə şey olar mı? Bax, bu da soyducu. Halbuki dedim baxım görüm içərisində nə var. Belə makaron. O da ki yəqin ki vaxtı keçmiş olar. Rənginə baxın. Bunu uşaqlara verməyin. Çox xahiş edirəm. Zəhərlənib eləyərlər. Mən görürəm ki burada yeməyə heç bir şey yoxdur sizin soyducunuzda. Bəs sabah nə yeyib içəcək bu uşaqlar? Siz özünüz. Sabah heç nə. Millətdən xahiş edirəm kömək olsunlar bizə. Produktlə. Özümə heç nə istəmirəm. Uşaqlarımı bir dənə təmin edeyim. Allah səni saxlasın, Allah səni anana çox görməsin. Düzdür, atan olmasa da, amma ümid edirəm bizim xeyirxah, gözəl müsəlman qardaşlarımız, bacılarımız var. Yəni sizləri tək buraxmayacaqlar. İnşallah, ümid edirəm tək buraxmazlar.